Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sumqayıtda iyulun 22-sində yaşadığı evi tərk edərək itkin düşən 1993-cü il təbəllüdlü Abdulova Gültəkin Əkbər qızı tapılıb. Bir az xəbər verir ki, bu barədə reporta qadının həyat yoldaşı Abdulov məlumat verib. Abdulovun sözlərinə görə hüquq mühafizə orqanlarından ona həyat yoldaşının Bakıda tapıldığı bildirilib. Abdulov Abdulova ilə bugün görüşəcək. Hatırladaq ki, qadın iyulun 22-sində yaşadığı evdən çıxıb və geri qayıtmayıb. Ailə üzvləri bununla bağlı hüquq mühafizə orqanlarına məlumat veriblər. Qeyd edək ki, qadının 2 az yaşlı övladı var. Abdulova psixoloji problemdən əziyyət çəkib. O 3-cü dəfədir evdən gedib.